Hazırda torpaqlarımızda bəzi problemlər mövcuddur. Onu aradan qaldırmaq zaman itkisinə səbəb olduğundan torpaqsız əkinə keçid məhsuldar hesab edilir. Bu üsul hazırda dünyada geniş yayılıb. Azərbaycanda 20-25 il bundan qabaq kokobitli əkin tətbiq olunub. Amma Azərbaycan Dövlət Aqrar Universitetində cari ilin sentyabr ayından bu yöndə işlər aparılıb. Pomidor üzərində təcrübə uğurla nəticələnib. Havanın soyuq vaxtı istehsal elədiyimiz pomidor açıq sahə pomidorundan da daha keyfiyyətlidir. İstifadə elədiyimiz pomidor hibridi, F1 hibrididir, bandit adı. Hamı bilir bu hibridin adını. Bazarda istifadə olunan bir hibriddir. Eyni hibriddir, amma biz becərmə texnologiyasını elmi əsaslarla eləmişik. Yəni, bu sorta, bu hibridə nə lazımdırsa da qida rasyonunu düzgün tutmuşuq. O elementləri düzgün nisbətdə vermişik bitkiyə. Lazım olan vaxtda, lazım olan miqdarda veririk. Bu bitkiyə özünün xoşladığı ən yaxşı, ən komfortlu şərait yaradırıq. Torpaqsız halda yetişdirilən bu pomidorlar bazardakı analoji növlərindən öz ətri ilə, xüsusiyyətri ilə fərqlənir. Qeyd edək ki, bu cür halda bitkidən 10 ay ərzində məhsul götürülməsi planlaşdırılır. Pomidoru torpaqsız əkəndə xüsusən qış aylarında keyfiyyət ürək açan olmur. Amma mütəxəssislərin yetişdirdiyi bu bitkiyə düzgün qulluq nəticəsində yüksək məhsuldarlıq əldə olunub. Bəlkə də heç kim inanmaz ki, istixanada yetişdirilən pomidora biz bir dənə də pestisit, bir dənə də zəhər istifadə etməmişik. Düzgün qidalandırma aparanda, bitkiyə düzgün iqlim şəraiti quranda bitkinin özünün davamlılığı ən yüksək həddə olur. Məsələn, pomidorda ən qorxulu zərər verici xəritə qurdu deyirlər. Bu, yarpaqda yollar açmaqla yarpağın fəaliyyətini pozur, fotosintetik fəaliyyətini və bitkinin məhsuldarlığı kəskin aşağı düşür. Amma bizim istixanada da bax gördüyünüz kimi bir dənə pestisit zəhər istifadə eləmədiyimiz halda həmin zərər verici yoxdur. Quru madda o qədər çoxdur ki, bizim pomidorun meyvəsində, yarpağında, onlar burada yaşaya bilmirlər. Əldə edilən bu məhsulda quru maddənin miqdarı bazarlarda satılan pomidora nisbətən 2 dəfə artıqdır. Ona görə Adaonun məhsulu heç bir dərman istifadə edilmədən belə xəstəlik və zərər vericilərə qarşı daha dözümlüdür. Bazardan gələn digər məhsuldur. Başdakı isə Aqrar Universiteti məhsuldur. Biz refraktometrlə quru maddənin dəyərini ölçürük. Refraktometr cihazı bitkinin keyfiyyətini ancaq quru maddə göstərir. Onun içində olan minerallar və quru maddədir ki, göstərir ki, bu bitkinin nə qədər effektliyi var. Refraktometrindən ölçəndə bir damcı suundan qoyanda onun içindəki dərəcə ilə göstərilir. İşıq vasitəsilə burada baxanda bu dəqiqə mən Aqrar Universitetinin məhsulu 7-yə yaxın Brix dəyərində quru maddənin miqdarını göstərir. Sə bazardan aldığımız məhsul 3,2-dir göstərir. Məhsulun qiyməti 1 manat 50 qəpik olmaqla satışı da həyata keçirilir. Pomidorun Adao brendi adı altında marketlərdə də satışı planlaşdırılır. Hazırda kiçik ərazidə əkildiyindən tələbatın yalnız müəyyən hissəsi ödənilir. Fermerlərin də bu işə cəlb olunması istiqamətində fəaliyyət var. Amma kokobit baha olduğundan fermerlər üçün sərfəli olmaya bilər. Ona görə mütəxəssislər torpaqda kokobitli şərait yaratmaq üzərində təcrübələr aparırlar. Nəticənin uğurlu olacağı gözlənilir. Azərbaycan Dövlət Aqrar Universitetinin alimlərinin əldə etdiyi nəticə ağzımızın dadı geri qayıdır deməyə əsas verir. Jale Qurbanova, Kamran Layıcov, Seymur Əlizadə, Gəncə.